Laba Mübariz. Ki Vasif Talıbovdan sonra güya alternativ olarak Laba Mübariz orada Naxçıvanda rəhbərliyə gətiriləcək, Naxçıvan idarəçiliyi ona veriləcək. Və Laba Mübariz nəsli münasibətlərinizi, yəni mən də məlumatlıyam azdan çox da. Bildiyim qədər indi də yaxşı münasibətiniz var. Bəli, indi son zamanlarda mən də istəyirdim ki, Mübarizi bütün internetlərə qoyublar, görüşlər götürdülər belə. Bəzi insanlar... Təbliğatı sanki bir... Bəli. Məqsədi nədir? Məqsədləri o idi ki, bir sənə gətsinlər onu bugün Naxçıvana Vasifin yerinə. Amma bilirsiniz nə tədi? Hər an öz düşüncəsi, hər alın var. Hər adamın öz yeri var. Laba Mübariz sizin boğazınızı kəsəndə. Bəli. Ondan nə vaxtsa qisas aldınız mı? Aldım. Necə? Aldım. Demək, mən vırdı, boğazımı kəsdi. 3 ay mən balinçada yatdım. 70% qanımı itirmişdim. Sonra bir də qaqaş var bir dərəndə. O da elə bir... İndi də var. Kəsdilər maşından şəhər rayon məkəzində qabağımı. Mən birinci dəfə o məni bıçaqla vurmamışdan qabaq. Mən onu öldürmək istərdim. Daşla vurdum o qabağın, maşının qabağını deyil, böyük daşla. O barbis azəsin başına dəysin olsun. O barbis əyildi, bu barbisi akademik materialdan düzəltib. Qırıl bunun başına dəymədi. İkinci daşı əlim atanda axıranlara qolumu tutdu, gətirdi daşı oradan. Bıçaqla vurdu məni qayla. 70% qanım itdi, nəyisə dedi, öldürürəm. Sən dedim ki, ölüm nədir? Kişini ölümlə. Qonsu bir gün yaralanacağım, bir gün öldürəm. Ölümdən ötürü mən sənə xahiş eləyəsi deyiləm. Hamı da baxır. Əkən deyil, insan yararır bir gün öləsən. Mən kişi kimi ölərim, mən çay yalvara yalvar öləsi deyiləm. Öldürsən öldürəm. Dedim, mən öldürmək istəyirəm, öldürəmədim. Amma ikinci zəmin mən balnisədən çıxdım. Maşınımı da aparmışlar mənim. Deməli, bir qisas var. Rayon mərkəzində kəsdilər, yenə qardaşım maşınızı, mən arxadayım. Yenə kəsdilər yolu. O bilmədi ki, mən silahlıyammış. Mən silahı çağırdım, tutdum onun başına. Dedim, mən savaşmağa gəlməmişim, mən barışmağa gəlmişim. 9 qardaş. Onlar da qoymazlar qanı qala, uşaqlarım var, gəl məni öldürmə. Hədi, dedim, qardaşım üzüm dedi qabağına. Olub da bu hadisə. Olub da. Bəli. Silaha dirəmişsiniz boğazın başına. Bəli, olmasa mən televizordan deyirəm. Mən bu qədər yalan deməyəm. Mən bilirdim ki, o sizin boğazı kəsib, amma qisas məsələsini bilmirdim. Qaqaşa zəng eləyə bilərsiniz. O günün bir nəfəsin ki, mindən bana qaqaşa. Qaqaşın telefonu var, tam zəng eləyə. Taparıq, problem deyil. Zəng eləyə. Siz deyirsinizsə, inanırıq biz orada ehtiyac var. Ondan sonra dedik ki, maşını da göndərdilər. Mən dedik ki, ömür boyu məsələn, qardaşım, dostlar, bizim söhbət qutardı. Ondan sonra münasibətlərimiz düzəldi.